Salam əziz izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün mən sizə yeni, gözəl, satışa çıxan bir mənzilimizi təqdim edəcəm. Mənzilimiz çox ideal təmirlidir. Təmir vaxtı bahalı materiallardan istifadə edilib. Mənzil zövqlə yığılıb, dizaynla zövqlə təmir olunub. Əziz izləyicilər, mənzilimizin yerləşməsi haqqında məlumat verim. Mənzilimiz yerləşir Yeni Yasamalda. Alqalı uşaq bağçasının yanında yerləşir. Yeni tikilidə yerləşir. 18 mərtəbəli yeni tikilinin 15-ci mərtəbəsində mənzilimiz yerləşir. Əziz izləyicilər, videomuzu izləməzdən əvvəl xahiş olunur. Videomuzu bəyənək, kanalımıza abunə olaq. Kanalımıza abunə olaq ki, yeni satışa çıxan mənzillərdən dərhal xəbərdar olaq. Deməli, hal-hazırda biz mənzilin xol hissəsindəyik. Qarşıda giriş qapısı qarşılayır bizi. Girişdən sağda sanitar qovşağımız yerləşib. Gördüyünüz kimi girişdə sol tərəfdə qardirov yerləşdirmək üçün yerimiz var. Mənzilimiz döşəməsi laminatla döşənilib. Mətbəx studiyadır, yəni mətbəxlə zal bir yerdədir. Gördüyünüz kimi mətbəx mebelimiz quraşdırılıb. Tam aksesuarlarla təchiz olunub. Aspirator, qaz peçi. Bura isə bizim mənzilin eyvanıdır, yəni eyvanı yetərincə sahəyə malik eyvanı var. Ətrafı təqdim edim. Gördüyünüz kimi şəhəri görüntüsü var. Dənizə birbaşa panoraması var. Kombi aparatı quraşdırılıb, hazır vəziyyətdədir. Mənzilimizdə təmir vaxtı açıq aboylar üstünlüyü verilib. Gördüyünüz kimi çox zövqlə təmir olunub. Buraya isə bizim mənzilin yataq otağıdır. Yetərincə sahəsi, kifayət qədər sahəsi olan belə bir yataq otağımız var. Mənzilimiz çox işıqlıdır, gün görəndir. Yəni, çox yerləşməsi də münasib yerdədir. Yəni, çox qabağa açıq, işıqlı, yeni bir mənzildir. Mənzildə təbii ki, təmirdən sonra yaşayış olmayıb. Hal-hazırda mənzildə tamamlanma işləri gedir. Pərdə, çılçılaqlar aslı müştəliyə, yəni təhvil veriləcək. Quraşdırılıb müştəriyə təhvil veriləcək. Buraya isə mənzilin sanitar qovşağı. Belə gözəl sanitar qovşağımız var. Aksesuarlarla təchiz olunub. Döşəmə qranit mərmər stolundan ibarətdir. Əziz izləyicilər, mənzilin 55 kvadrat sahəsi var. Bir otaqdan iki otağa düzəlmədir. Yeni təmirlidir, təmirdən sonra yaşayış olmayıb. Mənzil nə qiymətə satılır, kreditdə satılmır. İpotekası təsdiqlənən şəxslər mənzili asanlıqla ipoteka sala bilərlər. Yəni, çıxarış var mənzildə hal-hazırda. Əziz izləyicilər, videomuzu izləyə üçün təşəkkürlər. Yeni videolarda görüşənədək.